Son günlər cəmiyyətdə ayrı-ayrı şəxslər arasında bəzi kütləvi informasiya vasitələrində, sosial şəbəkələrdə bayram ərəfəsində təbibin karantin rejimini sərtləşdirəcəyi ilə bağlı şayələr yayılıb. Bu barədə təbibin bugün açıqladığı məlumatda qeyd edilib. Bildirilib ki, karantin rejiminin müəyyənləşdirilməsi ilə bağlı hər hansı qərarın qəbulu bir mənalı şəkildə təbibin səlahiyyətlərinə aid olan məsələ deyil. Başqa sözlə, koronavirusla əlaqədar qapanma və yaxud da yumşalma tədbirləri təbib tərəfindən həyata keçirilmir. Nazirlər Kabineti yanında operativ qərargahın üzvü kimi təbib yalnız müalicə və müayinə ilə bağlı tövsiyələr verir. Bütün bunlarla bərabər vurğulayaq ki, dünyada olduğu kimi, Azərbaycanda da karantin qaydaları insanların sağlamlığının qorunması üçün tətbiq olunur. Hətta bir çox ölkələrdə vaksinasiyanın başlamasına baxmayaraq, hələ də pandemiya ilə mübarizədə karantin qaydalarının tətbiqi zəruri hesab edilir. Təbii pandemiya ilə mübarizədə Nazirlər Kabineti yanında operativ qərargahın qərarlarını icra edir və buna uyğun fəaliyyətini təşkil edir.